Gəncə Texnologiya Universitetində Dünya Azərbaycanlılarının həmrəylik gününə həsr olunan mini futbol turniri start götürüb. Turnir Azərbaycan Texnologiya Universiteti, Gəncə Şəhər Gənclər İdman Baş İdarəsi və Telekom Basketbol İdman Klubunun birgə təşkilatçılığı ilə başlayıb. Dekabr ayının 15-dən start götürən yarış dekabrın 20-sinə dək davam edəcək. Dairəvi sistem üzrə 2 yarım qrupda başlayan turnirdə 6 komanda iştirak edib. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik gününə həsr olunmuş Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsi, Azərbaycan Texnologiya Universiteti və Telekom Basketbol İdman Klubunun birgə təşkilatçılığı ilə keçirilən futzal üzrə şəhər çempionatıdır. Şəhər çempionatında 8 komandanın iştirakı nəzərdə tutulubdur. Komandalar olimpiya sistemi üzrə yarışacaqlar. Yarışın əsas keçirilmə məqsədi ölkəmizdə futbolun inkişafına dəstək olmaq və ələxüsusdə tələbələr arasında. Turnirdə mükafata layiq yer tutan komanda kubok, diplom və mükafatlara layiq görüləcək. Nazir Quliyev, Evgiz Abdurrahmanlı, Dünya TV.